Axşamınız xeyir, İctimai Televiziyanın efirində bol idman vaxtıdır. Verilişin aparıcısı mən Kənan Hakimov, qonaqlarım futbol mütəxəssisi Şahin Dəniyev. Şahin Məhəm, salamlayırıq sizi, xoş gəlmişsiniz. Və xoş daha bir qonağımız idman jurnalisti Araz Əhmədov da. Araz, siz də salamlayırıq, xoş gəlmişsiniz. Təşəkkürlər. Artıq qonaqlarımızın kimliyindən də bəlli olduğu kimi əsas müzakirə mövzumuz futbol olacaq, Azərbaycan futbolu. Bildiyiniz kimi ötən həftə sonu futbolcu Azərbaycan Premier Liqasında ikinci dövrəyə start verildi, 8-ci turun oyunları keçirildi və bundan əlavə bu həftə Azərbaycan futbolu üçün önəmli həftələrdən biridir. Qarabağ Futbol Klubu Avropa Liqasının qrup mərhələsində növbəti maçına çıxacaq. Bakıda Tofiq Bəhram Vadnar Respublika stadionunda Kiprin Apoel komandası ilə qarşılaşacaq. Yad komanda deyil, avqustda artıq bir dəfə bu komanda ilə üz-üzə gəlmişik və təəssüf ki, həmin maçda Çempionlar Liqasının 3-cü təsərrüfat mərhələsində Bakıda Apoelə məğlub oldu. Qarabağ Çempionlar Liqasının play-offuna yüksələ bilmədi, lakin qismət belə gətirdi ki, yenidən bu komanda ilə Avropa Liqasının qrup mərhələsində üz-üzə gəldi. İstədim elə ilk növbədə Qarabağla başlayaq, Qarabağ komandasının Avropa Liqası şanslarını dəyərləndirək və ilk sualı da Şahin müəllimə ünvanlayaq. Şahin müəllim, futbol ictimaiyyətində belə bir fikir formalaşıb ki, Qarabağ klubu tarixində ilk dəfə Avropa Liqasında 16-da 1 final mərhələsinə yüksələ bilər, play-off mərhələsinə yüksələ bilər və bunun üçün həm rəqiblər münasibdir, həm qrupda ki, hazır ki, vəziyyətimiz münasibdir və ümumiyyətlə hazır ki, Qarabağ komandasının heyəti də Tahir Gözəlin klubun rəsmilərinin bildirdiyinə görə tarixinin ən yaxşı komandasıdır. Sizin bununla bağlı fikirləriniz necədir? Ümumiyyətlə, mən də sizə tam razıyam. Bugün Qarabağ üçün yaranan şans bəlkə də tarixində yaranmayan bir şanslardan biridir. İndiki duruma baxsaq, ümumiyyətlə, bu qrupda Sevilla artıq sözsüz liderdir və Sevilla'nın qrupdan çıxması həm özə birinci yerindən heç bir sual yaratmır. Qaldı ki, ikinci yerində mübarizədə Apoel'in evində uduzması bu Qarabağ üçün böyük bir şans yarandı və mənə gəlir ki, keçid xalı 8 və yaxud 9 xal artıq Qarabağın ikinci olacağı, qrupda ikinci olacağını göstərəcək və bunun üçün də mütləq Apoel'la evdəki oyunu qələbə qazanmaqla və mənə gəlir ki, bir qələbə yəni bu məsələni həll eləmək olar. Artıq deyək ki, 3 tur qalmış belə, deyək ki, biz Liechtenstein komandası ilə biz istər-istəməz uğurlu nəticə qazanmağa çox yaxınıq. O sarıdan mənə gəlir ki, evdəki Apoel'un çox vacib bir oyundur və Qarabağ bu oyunda qalib gələrsə, artıq demək olar ki, 70-80% öz qrupdan çıxmaq vəzifəsini artıq yerinə yetirmiş olacaq. Bəli, həqiqətən də Lüksemburqun Dudelaş komandası üzərində qələbədən sonra Qarabağın qrup şansları yaxşılaşıb və nəzərə alaq ki, Dudelaş komandası sensasiya imzaladı, Apoel meydanında 4-3 hesabı ilə məğlub etdi. Lakin biz Qurban Qurbanovun taktikasına da bələdik, onun futbol fəlsəfəsinə də bələdik, kifayət qədər ehtiyatlı oyun üslubuna üstünlük verən bir mütəxəssisdir. Bunları nəzərə aldıqda Apoel ilə oyunda sizin fikrinizcə, hər ikinizin fikri önəmlidir mənim üçün, Qurban Qurbanov hansı taktikaya üstünlük verəcək? Yəni, əsas məqsəd qol vurmaq, yoxsa qol buraxmamaq olacaq? Məncə, bugünkü durumu Qarabağın çox yaxşı vəziyyətdədir. Həm göstərdiyi oyun, həm futbolçu baxımından komanda bugün ən yaxşı bir formadadır. Ancaq bu futboldur və bir daha Apoel'lə bundan qabaq göstərdiyi oyun bir yad izadısa Apoel burada 2-0 qələbə qazanaraq Çempionlar Liqasında yolunu davam elədi. Qarabağın çox ehtiyatlı taktiki cəhətdən savadlı bir futbol oynadı. Yeni gələn Alman məşqçisi artıq öz nizam-intizamını, taktikasını komanda yeridə bilib və belə deyək, bu oyunlarda uzun bir marafon deyil. 1-2 oyundan ibarət olan oyunlarda komanda hər bir oyuna motivasiya ola bilir. Bu sarıdan biz deyə bilmərik bugün Qarabağ daha üstündə Apoel'dən. Durum fərqi, belə deyək, xal durumu bəlkə də üstünlük var. Ancaq oyunda 0-0-dan başlayır. Mənə gəlir ki, çox ehtiyatlı oynamaq lazım. Ən əsası Qarabağın qol vəziyyətləri olacaq. Ən əsası müdafiədə etibarlı oynamaq lazım. Gələcək ki, Apoel'in, belə deyək ki, yüksək səviyyəli futbolçuları var. Avropa səviyyəli futbolçuları var və onlar hər bir kiçik, deyək ki, momentdən istifadə eləməyə bacaran futbolçulardır. O göstərdi 2 ay, 3 ay bundan qabaq Apoel'in Bakıda oyunu. Ona görə etibarlı müdafiədə çox etibarlı oynamaq lazımdır və mənə gəlir ki, bugün Qarabağın ən güclü cəhətləri cinahlardır. Zubirin və yaxud bu tərəfdən Mahir Əmrəli və yaxud Romero'nun oynaması Qarabağın şansını daha da çoxaldı və onları nəzərdə tutaraq qeyd eləmək istəyirəm ki, Qarabağın qol vəziyyətləri mütləq olacaq və bir 3-4 qol vəziyyətləri olacaq, bundan da istifadə edəcəklər. Sadəcə, arxada qol buraxmamalıdır və qol buraxdıqda komanda artıq motivasiya itə bilər. Bundan qorxmaq lazımdır. Mənə gəlir ki, komanda bu oyuna Qurban Qurbanov həm
Apo ilə analiz edib, həm öz oyunun komandasını bu oyuna qarşı qurulan taktikanı ləyaqətlə yerinə yetirmək gücündədir. Apo ilə bizim oyunlarımızın çox maraqlı bir statistikası var. Səfərdə maraqlıdır ki, həm Neftçi, həm Qarabağ klubu bu komandaya qalib gəlib. Neftçi 3-1 hesabı ilə məğlub etmişdi və Qarabağ komandası 2-1 hesabı ilə qalib gəlmişdi. Lakin maraqlıdır ki, ev oyunlarımızda nə Neftçi, nə Qarabağ komandası bu komandaya qalib gələ bilməyib və bu dəfə bu sindromun qırılacağını ümid edirik. Ara, sizin fikirləriniz necədir? Kənan, bu statistikadan danışdın. Bu onu göstərir ki, Apoel səfərdə yaxşı oynaya bilən komandadır. Yəni əslində bu gün futbol sevərlər Qarabağın Çempionlar Liqasında mübarizəni dayandırmasında hələ də qurban-qurbanlıq günahlandırırlar. Və təbii ki, Apoel də köhnə bir haqq hesabı var. Düşünürəm ki, o haqq hesabı da yada salmaq lazım olacaq. Amma Apoel səfərdə həqiqətən gözəl futbol nümayiş etdirən komandadır. Bəzən Şahin müəllim bunları daha yaxşı bilir təbii ki. Səfər komandası deyilən komandalar var. Apoel də onlardan biridir. Apoel də onlardan biridir və Avropada daim səfər oyunlarında bilirik ki, Apoel yaxşı nəticələrə imza atır. Hətta özünüz bildirdiniz ki, Dudelange-la görüşdə evdə sensasiyon şəkildə məğlub oldu. Bəli. Amma səfər görüşünü nə edəcəyi hələ bəlli deyil. Amma mən düşünürəm ki, Qarabağ ən azından bu görüşdən, mən bu turnirə ümumiyyətlə fərqli baxıram, yəni bir oyundan ibarət baxmıram. Düşünürəm ki, bu turnir elə məhz 6 oyunluq bir turnir kimi düşünmək lazımdır. Maksimum burada vəzifə ondan ibarət olmalıdır ki, Qarabağ qruptan çıxsın. Və bu görüşdə ən azı məğlub olmamaq, yəni bu zaman Qarabağın xallarının ehtiyatı olur 4 xal və növbəti görüş səfərə yollanırsan, orada artıq qalib gələ bilərsən. Yenə deyirəm, evdə zəif oynamasından istifadə eləyərək və bu zaman artıq xal ehtiyatımızı 7-yə çatdırmaq imkanımız olur. Dudelange-la ev görüşümüz var. Bəli. Bu da bizə böyük üstünlük verir. Və yəqin ki, son turda olacaq. Bəli, son turda olacaq və bu da bizə böyük üstünlük verir. Sevilla ilə görüşü unutsaq da olar, çünki o görüşdə yəqin ki, heç kəs Qarabağdan heç nə gözləməyəcək. Amma Qarabağın bu qruptan çıxmaq şansları həqiqətən var və düşünürəm ki, Qarabağ Apoel ilə evdə bərabərə qalarsa belə bu bizim qazancımız olacaq. Bu mənim şəxsi fikrimdir. İnanıram ki, Qarabağ bu görüşdə uduzmayacaq, ən azından. Yəni, sizin fikrinizcə əsas məqsəd odur ki, Qarabağ meydana ilk növbədə qol buraxmamaq düşüncəsində çıxsın. Bəli, xal qazansın. Bəli. Yəni, əslində bu fikirlə razıyam. Yəni, indiki vəziyyət elədir ki, hazır ki, məqamda, hətta kipir mətbuatındakı bir-iki yazı ilə tanış oldum, indiki məqamda Apoel psixoloji cəhətdən daha çox təzyiq altındadır və bu komandanın artıq növbəti dəfə məğlubiyyəti vəziyyətə kritik həddə çatdıracaq. Biz bilirik ki, Apoel klubunun rəhbərliyi bir qədər emosionaldır, səbirsizdir. Şəhəm mənim tamamilə düzgün vurguladı və hətta bunu biz Qarabağla Apoel arasında keçirilən Çempionlar Liqasının oyunlarında görmüşdük və istisna deyil ki, növbəti məğlubiyyət yeni mütəxəssisin də artıq istefasını gündəmə gətirə bilər və bu baxımdan Qarabağ psixoloji cəhətdən Apoel oyuna üstün çıxacaq. Əsasən sizin fikrinizcə, yəni heyət baxımından biz bilirik ki, Qarabağın heyətində zədələr var idi, lakin indiki halda Qarabağın heyəti kifayət qədər idealdır və hər mövqeydə Qurban Qurbanovun seçim imkanı var. Biz bilirik ki, Bədav Hüseynov artıq qayıdıb zədədən, Rahil Məmmədov, Rəşad Sadıqov müdafiə mərkəzində hansı ikiliyə sizin fikrinizcə üstünlük veriləcək, bundan əlavə cinahlarda hansı futbolçular qayılacaq, bununla bağlı fikirləriniz maraqlıdır. Ümumiyyətlə, siz düz buyurdunuz ki, Qarabağda bugün təkcə ilk 11-lik yox, demək olar ki, təxminən 18-19 futbolçu var ki, əsas heyətin oyunçuları sayırlar və hər bir futbolçu oyunun gedişatını dəyişə bilən futbolçulardır, yəni sıradan bir futbolçular deyil. Bayaq da mən qeydədim ki, Qarabağın bugünkü, bu ilki üstünlüyü sadəcə cinahların daha uğurlu oynanmasıdır, bütün hücumların cinahdan qurması. Bilirsiniz ki, mərkəzdə sıxlıq var, mərkəzi yarmaq çox çətindir. Mərkəzi yarmaq üçün çox yüksək səviyyəli, keyfiyyətli bir individual futbolçulara malik olmalısan. Bu individual futbolçular artıq cinahdadır və onlar birə-bir mübarizələrdə asanlıqla rəqibi arxada qoya bilirlər və çoxluq yarada bilirlər də. Və mənə gəlir ki, bu doğrudan düzgün taktikadır. Bugün dünya futbolunun, Avropa futbolunun gələcəyi cinahlarda qurulub. Cinahlarda az oyunçuların olmasından istifadə edib uğur qazanmaq daha asandır. Nəinki mərkəzdə sıxlıqlardan bir çox oyunçuların bilirsiniz ki, hər mərkəzdə iki futbolçular olur. Həm iki dayaq yarım müdafiəçi, iki mərkəz müdafiəçi olursa, ağcaq cinahlarda bir-birdir. Ona görə bir-bir mübarizələrdə bugün bu Zubirin, Romerin, Mahirin göstərdiyi oyun ürək açandır və doğrudan texniki cəhətdən daha savadlı oyunlar, daha tezdirlər, cəhətdirlər və individual baxımından mənə gəlir ki, Apolin ağır futbolçuların keçmək gücündədirlər. Bu sarıdan mənə gəlir ki, bugün Qarabağın uğuru daha çox oradan olacaq və ümid edirəm ki,
istənilən nəticəndə Qarabağ bunların hesabına, bayaq biz qeyd elədiyimiz kimi, arxada etibarlı olarsa, hücumda daha kreativ ola biləcək. Yəni, əsas məqsəd əks hücumlarda komandanı yaxalamaq olacaq, belə düşünürsünüz, rəqibi? Rəqib əks hücumlarda daha çox oynayacaq, nəinki Qarabağ. Daha Qarabağ, bilirik ki, Qarabağın oyuncusunda daha çox mövqe hücumlarıdır, daha çox topa sahib olmadı və daha çox da, belə deyək, topa sahib olmada hücumları daha çox dəqiq bir neçə ötürmədən sonra hücuma keçməkdir. Yəni, bir iki ötürmədən sonra belə sürətli hücumlar Qarabağda azdır, nəinki bir neçə ötürmə, belə deyək ki, mövqe hücumları daha çoxdur. Nəinki əks hücumlar və ya sürətli hücumların qurulması, komandanı azlıqda tutması, bu biraz problem deməzdim, ancaq Qarabağın fəlsəfəsidir. O sarıdan APOEL daha çox əks hücumlarda oynayacaq və boşluqlar axtaracaq. Və bu sarıdan komandanın nə qədər kompakt oynaması Qarabağın və o boşluqları APOEL-ə verməməsi bizim xeyrimizə olan bir amil olacaq. Şəhəməm, xeyrimizə olmayan amillər hansı ola bilər? Hər halda Qarabağ APOEL maçını da izləmişsiniz. APOEL komandasının üstün cəhətləri sizin fikrinizcə hansılardır bir mütəxəssis olaraq? Bayaq dediyim əks hücumlar və ən başlısı standart vəziyyətlər var ki, bunlardan ehtiyatlanmaq lazım bu gələcək. Araz, yenidən ilk sualıma qayıtmaq istəyirəm. Futbol ictimaiyyətində belə bir fikir formalaşıb ki, Qarabağ mütləq bu qrupdan çıxmalıdır. Yəni, bu düşüncəyə sənin münasibətin necədir və ümumiyyətlə, yəni, bu fikir komanda üzərində təzyiq yaradır və Rəşad Sadıxov da bildirib ki, xahiş edirik, hətta Qurban Qurbanov da səhv edəmsə bununla bağlı fikir bildirib ki, bu fikirlərdən uzaq olun, biz hər oyundan oyuna düşünürük. Yəni, bu fikirlər əslində, bilirik, biz istəyərəkdən deyilir, amma istənilən halda komanda üzərində təzyiq yaradır. Tamamilə razıyam. Yəni, təbii ki, istər Qurban Qurbanovun, istər Rəşad Sadıqovun bu fikri ilə bu təzyiq olacaq. Yəni, mütləq şəkildə futbolçu, əgər bugün mətbuat, ölkə ictimaiyyəti, futbol sevərlər, azarkeşlər bu haqda danışırsa, bu haqda paylaşımlar eləyirlərsə ki, Qarabağ mütləq şəkildə qrupdan çıxmalıdır, onlar da bunu oxuyur. Oxuyur, izləyirlər və təbii ki, bu da futbolçu üzərində müəyyən bir baskı təzyiq yaradır mütləq şəkildə və bu da komandaya təsir edə bilər, mənfi təsir edə bilər təbii ki, müsbət təsirindən söhbət gedə bilməz. Amma mən düşünürəm ki, bütün bu təzyiqlərə, bütün bu söz-söhbətlərə baxmayaraq Qarabağ real bir şans yaxalayıb. Bu şansdan mütləq şəkildə istifadə eləmək lazımdır. Bu, tək Qarabağın yox, həm də Azərbaycan futbolunun bütöv bir şansıdır. Biz qrupdan çıxmalıyıq. Biz qrupdan çıxmalıyıq. Çünki artıq Qarabağ nə vaxtsa qrupdan çıxmalıdır. Yəni, bu komanda hər dəfə qrupa düşərək... Artıq o təcrübə də var Qarabağda. Yəni, bu təcrübə var, heyət var, Şahin müəllim düz deyir. Heyət çox genişdir. Rotasiya imkanları var, güclü yarım müdafiə xətti, düzdür Qarabağın bir-iki xəttindən mən təmin ki, tam razı qala bilmirəm, məsələn, hücum xəttində, hücumda, yəni hücumsu, o nöqtə qoya biləcək, bəli, hücumsu yoxdur və müdafiənin mərkəzində bəzən qeyri-stabil oyun nümayiş etdirən futbolçular var, istər Rahil olsun, istər Bədavi olsun, Şahin müəllim dedi ki, standart vəziyyətlər, yəni bizim zəif nöqtələrimiz onlardır. Amma bütün bunlara baxmayaraq, bugün Qarabağ artıq düşünürəm ki, bir komanda kimi yetişib ki, qrup mərhələsindən çıxsın, növbəti mərhələyə çıxsın, biz artıq Qarabağ orada görmək istəyirik. Yəni, Azərbaycan klubları artıq qrup mərhələsində oynamağın dadını bilir. Biz artıq yavaş-yavaş irəliyə doğru addımlamalıyıq. Yəni, bu futbolun elə gedişatı bunu görsədir və Qarabağın özünün də artıq uzun illərdir stabil şəkildə oynaması, Avrokuboklarda çıxış eləməsi, çox böyük təcrübəyə malik olması, baş məşqçinin artıq 10 ildən çoxdur o komandanı çalışdırması əsas məsələlərdən biri. Yəni, Avrokuboklardan gələn vəsaiti də əlavə etmək lazımdır. Yəni, komandanın maliyyə cəhətdən güclənməsi, yəni bütün bu amilləri nəzərə alaraq bizim Qarabağdan qrupdan çıxmağı tələb eləməyə haqqımız var. Mən belə düşünürəm. Yəni, təzyiq olsa belə haqqımız var. Şəhəməm, siz necə düşünürsünüz? Mən biraz Araz doğrudan çox gözəl danışdı, hər bir şeylə razıyam, ancaq bir şeydə bir balaca Qarabağı müdafiə eləməyə ehtiyac yoxdur, Qarabağın müdafiəyə ehtiyac yoxdur ümumiyyətlə. Bu təzyiq olduqca həm jurnalistlər, həm azarkeşlər, həm televiziya, Kiev, belə deyək, hər bir şeydən futbolçuya təsir edə bilər. Yaxşı olar ki, futbolçu bu durumda, məşqçilər bu durumda biraz kənar gəlsinlər. Bu, deyək ki, bu intervülərdən, jurnalistlərdən demirəm, sadəcə ümumiyyətlə bir balaca baş soyuq yanaşsalar daha yaxşı olar. Bu, həmişə
həmişə lazımdır, lazımdır, lazımdır deyimi futbolçunun lazımsıza gətirib çıxardır. Bu sahədən daha soyuqqanlı olmaq üçün belə deyək ki, daha çox özlərini eşitməlidir. Öz içərilərin gələn səsi eşitməlidir. Nəinki qıraqdan lazım və yaxud lazım deyil söhbətini. Bəli, sizin ixtiyarınız var və bunu da etməlisiniz. Bayaq faktlarla qoyduğunuz üçün biz bunu buna görə istəyirik və doğrudan da gözəl faktlardır. Ondan tamamilə arazdan razıyam. Ancaq sadəcə bir futbol adamı kimi deməksəm, bu komandaya, futbolçulara əks təsir eləyə bilər. Bu sarıdan biraz soyuqqanlı öz oyunlarını göstərməlidir və Qarabağın təcrübəsi var. Artıq, yəni belə deyək ki, onlarda qorxu, hürkü, təzyiq altında qalmaq. Bir dənə təkcə bir düdülaş oyun üçün götürsək, yadınıza salın ilk 15 dəqiqədə necə təzyiq altındaydı Qarabağ. Və ümumiyyətlə bu oyun Qarabağın xarakterini göstərən bir oyun deyərdim. Baxmayaraq ki, 3-4-1 hesabla qalib gəldi. Ancaq əsas oydu ki, birinci 15 dəqiqə kim futbol dilində desək, böyük təzyiqin altından ağılla çıxdılar, dözdülər, səbr elədilər və 15 dəqiqədən sonra artıq təzyiqin yeri olmadığını göstərdilər, düdürlənişə və sakitcə öz oyunlarını qələbəyə apardılar. O təzyiq var, indi orada meydansı da təzyiq vardı rəqib tərəfdən. Bugün təzyiq var azarkeşlərdən, jurnalistlərdən, bizlərdən, mütəxəssislərdən, hamımız istəyirik. İstəyimiz böyükdür deyən bu təzyiq salir. Ancaq bu, belə deyək də, bu xoş təzyiqdir. Yəni, pis, belə deyək ki, düşmən təzyiqi deyil. Yəni, deyək ki, o komandan rəqibin astığı, bastığı bir təzyiq deyil. İstədiyimizdir, içəridən gələn bir istəkdir. Ancaq, yəni, bayaq dediyim kimi, yaxşı olar ki, Qarabağ daha çox qəlbinin səsini eşitməyə çalışsın, nəinki qırağın səsini. Mənə gəlir ki, o təzyiqdən də çıxacaq. O dediyim 15 dəqiqədə o təzyiqdən çıxdılarsa, bu təzyiqdən də çıxıb sakitcə öz oyunlarını davam edə bilərlər. Uğurlar arzulayıq Qarabağa. Uğurlar arzulayıq təbii ki və qısa reklam fasiləmiz olacaq. Qısadan sonra yenidən müzakirəmizi davam etdirəcəyik. Qısa reklam fasiləsindən sonra yenidən birlikdəyik və qonaqlarımız futbol mütəxəssisi Şahin Diniyev və idman jurnalisti Araz Əhmədovdur. Qarabağla bağlı müzakirəmiz oldu, Qarabağ Apoel maçı ilə bağlı müzakirələrimiz oldu, komandamıza uğurlar arzulayırıq və daha bir müzakirəmiz olacaq milli komandamızla bağlı, 19 yaşadakı futbolçulardan ibarət milli komandamızla bağlı Şahin Diniyev Məşqçilər Komitəsinin üzvü olaraq 19 millimizin Çexiyada keçirilən oyunlarını canlı izlədi. Bir daha xatladım ki, milli komandamızın üzvləri Norveçə 1-0, Çexiyaya 4-0 məğlub oldular və San Marino ilə görüşdə 2-0 hesablı qələbə qazandılar. Şəhəmən, milli komandamızın, 19 yaşlılarımızın oyunlarını canlı izləyən bir şəxs kimi komandamız sizdə hansı təəssüratı bağışladı və ümumiyyətlə, bu uşaqlardan gələcəkdə yığma komandaya yüksələcək futbolçular sizin fikrinizcə varmı? Belə deyək, doğrudan da əvvəldən maksimum yəqin ki, hər bir məşqçinin qarşısına vəzifə qoyulmuşdu, qrupdan çıxmaq vəzifəsi, ancaq bu real görünmürdü, əvvəldən görünürdü. Çox əfsuslar olsun ki, bunu boynumuza almalıyıq, real görmürdü. Mən həqiqətən 3 oyun üçündə də iştirak elədim. Məşqçilər işinə mən qiymət, məşqçi kimi qiymət verədim, normal bir qiymət verədim. Sadəcə material sarıdan ziyanlıq çəkir və ən qısa zamanda 3 oyunun keçirilməsi də futbolçuların həm fiziki, həm psixoloji təsir edəndir. Ən böyük bəla bugün bizim oyundan qabaq uduzmağımızdır hər bir tərəfdə. Baxın, hər bir oyunun həm millinin, amillisinin 8-ci dəqiqədə qol buraxdıq, həm milli 21-lərin təxminən 10-cu dəqiqə qol buraxdıq və həm də 19-larda bugün ikinci dəqiqədə və 8-ci dəqiqədə 2-0 Çexiyə ilə arxadaydıq. Həm Norveyliyanın 8-ci dəqiqədə buraxdıq, həm Çexiyənin 2-ci dəqiqədə və 47-ci dəqiqədə. Yəni onun başlanmasında bu futbolçularda psixoloji durumun yaxşı vəziyyətdə olmaması, artıq rəqibə oyundan qabaq məğlub olmamız bu bizi düşündürür. Həqiqətən də yaralı yerimizdən biridir. Təkcə 17, 19, 21-də hamısından bərabər gələn bir şeydir. Bunu, bu xofu özümüzdən götürmək lazımdır və baxın, Macaristanın oyunda artıq komanda birinci hissə tanımaq olmazsa axır oyunun axırlarında artıq komanda inisiativini ələ almışdı. Bu da artıq, bayaq dedim ki, oyundan qabaq biz uduzuruq. Bir çox oyunlar biz oyundan qabaq uduzuruq. Komanda Norveqiya ilə mələ gəlir, çox yaxşı bir futbol oynadı. Baxmayaraq, 1-0 avtogolla məğlub olduq. Ancaq bilirsiniz, bu qrupda, 3 oynanılan qrupda ən vacib olan birinci oyundur. Artıq birinci oyunda qələbə qazanırsansa, sənin şansın demək olar 70 əşfa sayıda çatır və nəzərə alaq ki,
Bir rəqibdə San Marino idisə artıq şansı ola bilərdi və mənə gəlir ki, 19 yaşlar ən yaxşı oyunlarından biri oynadılar Marveqinə. Sadəcə məğlub oldular, bayaq sadaladığım ilk oyundan qabaq xofu ilə çıxmaqla, avtogolla məğlub oldular. Artıq Çexiya, belə deyim ki, heç bir şansımız yox idi. Çexiya bütün kriteriyalarda bizim millidən güclü idi. Həm də nəzərə alaq ki, 2 gündən bir oyun idi. Çexiya rotasiya eləmək gücündə idi. Ancaq bizim elə mövqələr var ki, futbolçu demək olar ki, hansısa bir mövqeni dəyişərək, futbolçuları qoyurduq ki, heç bir o 11-liyi doldura bilək. Yəni, bugün reallığımızdır. San Marino'da düzdür. San Marino bugün cırtdan ölkədir. Ancaq mənə baxırdım oyuna, gördüm ki, məsələn, keçən ilki və ya 2 il bundan qabaq San Marino ilə indiki arasında fərq var. Hər zaman artıma gedirlər. Bu, bizi düşündürən məsələdir. Cavanlarımız bugün, belə deyək ki, klublarda. Bugün biz, baxın, biz ən böyük müzakirə yeri olan bir limitlə bağlı, mən hərdən eşidirəm ki, limiti götürmək lazımdır, kim layiqdir oynasın. Baxın, bəs çempionatın keçirilməsinin məqsəd, bir punkt var orada. Birinci punktda Azərbaycan milli komandası oyuncularının seçilməsidir, yetirişməsidir. Əgər bu da olmayacaqsa, biz 21-i, 19-u hansı futbolçuları yığacaq? Bu da böyük bir tələb. Biri var, Rusda spontana nəsə deyəsən, fikirləşmədən. İkinci var ki, bunu düşünəsən. Çempionat, milli çempionat ondan ötürü keçirilir. Və klublardan gələn futbolçular bugün çox azdır. Çox milli üçün yetişən Avropa səviyyəli futbolçular çox azdır. Klubda bugün 19-dan da klubların hansısa problemlər var idi, eşidirdim. Yəni, daha çox milli bizim pik nöqtəmizdir. Həmişə demişəm, piramidonun ən uzun nöqtəsidir. Bugün hər birimiz milli üçün çalışmalıyıq. Bayaq dediyim kimi çempionatına keçilməsi məqsəd milli komandalara oyuncuların hazırlanmasıdır. Və bunun üzərində qurulmalıdır. Əgər milli çempionata keçirilən oyunlarda milli futbolçu hazırlanır, bunun mənası nədir ki? Hansısa bir gedib Avropada 2-3 oyun oynayıb geri qayıdacaqsa, bu da futbolun inkişafı üçün geriyə atılan addımdır. Ümumi götürsək, deməzdim uğurlu çıxış elədi. Ancaq bugünkü reallığa baxaraq, demək istəyirəm ki, olan bir reallıq oldu orada. Yəni, bugünkü bizim yerimiz haradır. Bizim futbolumuzun yerini artıq Çexiyada biz əvvəldən də bilirdik və bunu da gördük. Bugün nə məşqçilər haqqında pis deyə bilər, hansı futbolçu haqqında pis deyə bilərəm. Bacardıqlarını elədi. Sadəcə reallığımız buydu. Bu reallığı biz artıq neçə yerdir, niyə görə dəyişə bilmirik? Sizin fikriniz bana oldu. Təkcə bir şeyi bayaq söhbət edəndə öz aramızda bir şeyi dəyişdik, bir şeyi təkcə dəyişmək lazım olub, inkişafa getmək yolunu tapsaydıq, çox asan yolu idi. Bugün sistem şəklində dəyişilən çox şeylər var. Sistem şəklində. Təkcə bir futbolçunun, bir məşqçinin, bir deyək ki, texniki, maddi bazanın düzəlməsi ilə bir şey düzələcəkcə, bu çox, burada o qədər kriterilər var ki, o qədər şeylər düzəlməlidir. Buna da sistem deyilər. Artıq sistem dəyişməlidir. Uşaq futbolundan başlayan sistem dəyişməlidir. Bugün o sistemə dedikcə, bugün birisi ki, millidə yeni bir koordinator var, Serb koordinator. Miloş bugün başlayıb 11-12 yaşlardan, inanırsınız biz o məşqlərə baxırıq, uşaqların ayağın içi ilə top verməyi öyrədiriksə, bugün çox acınacaqlıdır. Bugün uşaq futbolundan bugünləri biz ancaq yuxarını görürük, milli komanda, ancaq aşağıdan gələn nə var? Bugün klublarda hansı işlər gedir? Bunlar çox vacibdir. Futbolun inkişafı üçün uşaq futbolu və klublar vacibdir. İnanın, bu iki şey düzələrindən sonra milli də öz-özünə düzələcək. Milli oyunçular haradan gəlir? Klubdan gəlir. Klublar haradan gəlir? Uşaq məktəblərindən gəlir. Bunlar bir-birinə zəncirvarı bağlıdırlar. Ancaq siz dediniz ki, nəyi dəyişək? Bir şeyi dəyişmək olsaydı, onu dəyişmək olardı. Ancaq bir şeydir. Əfsuslar olsun ki, bir çox, belə deyək ki, sistem şəklində dəyişən şeylər çoxdur. Bunu da deyirik, zaman lazımdır. Yox, zaman da lazımdır. Sadəcə o yola getmək lazımdır. O yol artıq biz hər dəfə gedirik. Ancaq yenə deyirəm ki, bir çox şeylər dəyişməlidir. Kənan, əslində bu çox yaralı bir mövzudur. Uşaq futbolu, Azərbaycanın aşağı yaş qruplar üzrə milli komandaları və mənim də bu sahədə özümün təbii ki, fikirlərim var və istəyirəm onları dilə gətirim. Mənim fikrimcə, ümumiyyətlə, sistem şəklində olan məsələləri Şahin müəllim dedi və çox ona qatılıram, razıyam onun fikirləri ilə. Amma burada 16 yaş qrupu indi formalaşdırılıb, 17 var, 19 var. Mən belə bir faktı deyəcəm, 16, 17 və 19 yaşlılarımızdan ibarət milli komandalarımıza çıxış edən uşaqların 81%-i öz klublarının tərkibində heç vaxt xarici komandalarla görüşdə iştirak eləməyiblər. Bugün Azərbaycan milli komandasına çıxış edən 19 yaşlı gənc ilk dəfə xaricə
Azərbaycan millisinin formasını geyinərək gedir. Bu dəhşətli faktdır. Yəni bu uşaq gəlib çıxıb 19 yaşına. 19 yaşında futbolçu artıq formalaşmış futbolçudur. Şahin müəllim, siz neçə yaşında oynamağa başlamışsınız yüksək liqada? Mən yox, bu günləri artıq belə deyək 17 yaşda Arsenalda, Manchester United, Chelsea-də futbolçular meydana çıxır artıq. Yəni bizdə də o faktlar olub. Yəni bizim futbolumuzda da olub. 16-17 yaşında yüksək liqada debüt eləyiblər. Bu gün 19 yaşlı Azərbaycanlı futbolçu, yenə deyirəm, Azərbaycan yığmasının tərkibində ilk dəfə həyatında xaricə yollanır və bu 81% təşkil edir. Mən hələ 16-17-lərdən danışmıram. Yəni bu fakt 19%-ə Qəbələnin gəlməsi çıxdı. 19%-ə Qəbələnin. Bəli. O 19% da Qəbələ Akademiyasının uşaqlarıdırlar ki, hər mövsüm təşəkkür edirəm mən o klubun rəhbərliyinə və artıq nəticəsində görməyə başlayıblar. Öz heyətinin uşaqlarından komanda qurublar və onlar da hər dəfə hər hansı bir beynəlxalq turnirə uşaqlarını aparırlar. Bu dəhşətli faktdır. Qayıdıram daha əvvələ. Bayaq Şahin məndən bəhslədiyiniz mövzuya. Uşaq futbolu. Uşaq futbolu ayağın içindən düzgün pas verməyə bacarmır. Bəli, bacarmayacaq. Bugün Azərbaycanda uşaq liqalarının hamısı asfalta bənzər sintetik örtüklü meydançalarda keçirilir. Bu çox böyük bəladır. Düzgün pas vermək, düzgün ötürmək eləmək, düzgün açılmaq, düzgün çıxmaq. Bunların hamısı sistemli şəkildə başdan yenidən qurulmalıdır, tədbiq olunmalıdır. Və tədbiq olunduqdan sonra, artıq 10 illərdən sonra nəticə tələb olunmalıdır. Bugün material yoxdur, bəli, Samir Əliyev açıq etiraf edir ki, əlində material yoxdur, olmayacaq. 17-dən gələn uşaq, əgər ömründə ilk dəfə təyyarəyə minib Macarıstana uçursa və yaxud Çexiyaya uçursa, sən ondan sabah Macar futbolçunun qarşısında çıxıb çıxış eləməsini gözləməyə dəyməz, nə də gözləyə bilməzsin. Çünki bu adamın beynəlxalq təcrübəsi yoxdur. Bu ömründə xaricə çıxmayıb. Heç bir xarici futbolçunun üzə gəlib futbol oynamayıb. Bunun ancaq gördüyü olub vətənin futbolçusu, Səbailin futbolçusu, Neftçinin futbolçusu. Məsələnin kökündə əsas məsələlərdən, problemlərdən biri də budur. Bizdə təəssüflər olsun ki, aşağı yaş qrupları üzrə komandalarımız klublardan gedir söhbət. Xaricə heç bir beynəlxalq turnirə uşaqlarını aparmırlar. Bir də olanda elə bir məqam, hansısa bir məqam, onu bir böyük bir pafos reklam şəklində reklam edirlər ki, deyək ki, hansısa A komandası Gürcüstana turnirə getdi. Tamam. Getdi, yox, getməlidir. Getməlidir, qardaş, aparmalısınız bunları. 10 yaşından, 11 yaşından, 12 yaşından bu uşaqlar gedib öz həm yaşlıları ilə, Gürcü ilə, Rusla və digərlərlə mütləq mütləq şəkildə mübarizə aparmalıdır, futbol oynamalıdır. Belə olmaz, bir-birinə qarşı oynamaqla futbolçu yetişmir. Mümkün deyil. Bugün Qəbələnin akademiyasından çıxan uşaqların əksəriyyəti 16, 17 və 19-ların əsasını təşkil edir. Və elə də Qəbələ komandasının əsasını təşkil edir. Söhbət Premier Liqadan gedir. Çünki onun bəhrəsini görürlər. Və belə davam eləsə, belə görünür ki, elə yalnız Qəbələ Azərbaycan futbolçunun Qəbələ futbol akademiyası çalışır. Yəni, başqa komandaların heç nə gözləmək mümkün deyil. Və vaxtımız azalır ki, salaq ölkə çempionatına da, ölkə çempionatında 8-ci turnu oyunları keçirildi. Açılış maçında Qəbələ komandası Qarabağla bir-birli çəkiləyə imza atdı və elə yeri gəlmişkən Qəbələnin heyətinin əsasını arazında qeyd etdiyi kimi elə komandanın akademiyasının üzvləri təşkil etmişdi və elə artıq bu çempionatda da özlərini göstərməyə başlayıblar. Düzdür, Qəbələ hazırda turnir cədvəlində 7-ci pleyədə qərarlaşıb, hesabında 6 xal var. Buna baxmayaraq Qarabağla görüşdə kifayət qədər amma vurulan gol necə idi ki? Bəli, vurulan gol həqiqətən də çox mükəmməl bir gol idi. İndi biz həmin golu izləyəcəyik. Kombinasiya necə qurulmuşdu həmin görüşdə? Qismət Aliyev gözəl zərbə ilə hesabı açdı və ümumiyyətlə Qarabağla maçda Qəbələ kifayət qədər meydanda inamlı təsir bağışlayırdı, dinamik təsir bağışlayırdı və hücumların ardı arası kəsilmirdi. Yəni Qarabağa qarşı oyunda, bilmən, bəlkə Qarabağın adı da müəyyən mənada o futbolçularda motivasiyanı bir qədər də artırmışdı və onlar iki qat güclə Qarabağa qarşı mübarizə aparırdılar. Qəbələdən bu mövsüm nə gözləmək olar? Araz, biz bilirik ki, komandanın yeni baş məşqçisi də var, Azər Bağırov. Komandanın yeni baş məşqçisidir və ümumiyyətlə Qəbələdə artıq Sənan Qurbanovun istefasından sonra deməzdim ki, yəni Sənan Qurbanovun günahıdır, amma hiss olunur ki, komandada müsbət dəyişikliklər var və komanda daha yaxşı, daha inamlı təsir bağışlamağa başlayıb. Ümumiyyətlə, mövsümün gedişində komandanın baş məşqçisinin dəyişməsi hər bir klubu silkələyir. Bu çox çətin bir prosesdir. Mövsümün gedişində ilk 3 tur, 4 tur keçir və birdən-birə baş məşqçini dəyişirlər. Sabah da hal-hazırda bu çətinliyi yaşayır və mövsümün gedişində baxırsan ki, baş məşqçi gedir, bir yeni baş məşqçi gəlir və təbii ki, onun özünün taktikası, onun özünün
futbol baxışı var və bu da komandaya mütləq şəkildə təsir edir. Amma Elmar Baxşıyevlə Sənan Qurbanı uzun müddət bir yerdə çalışmışdılar və Elmar Baxşıyev onun köməkçisidir və bunlar uzun müddət bir yerdə də oynayıblar. Yəni Xəzər Universiteti komandasından bir yerdə çıxmış futbolçulardır və demək olar ki, cüzi bir dəyişiklik etməklə Elmar Baxşıyev komandanın həmin skeletini saxlamaqla uğurlu nəticələrə imza atmağı başladı. Daha sonra bunlara daha yaxın olan bir nəfər, yəni Azər Bağırov da bilirsiniz ki, bunlarla həm yaşlılardan biridir və eyni yerdə futbol oynayıblar. Azər Bağırov gətirilir və düşünürəm ki, Qəbələ çox gözəl bir tendensiyaya imza atıb, çox gözəl gedirlər və mənim fikrimcə klubun ən böyük bugün Azərbaycan futbolu üçün qazancı o oldu ki, legionerlərdən canını qurtardı, Roman Qriqarşıqı göndərdi, olsun. Qəbələ bu gün Avrokuboklarda yoxdur, olsun. Amma 2-3 mövsüm sonra inanıram ki, bu heyət Azərbaycanda mütləq şəkildə mükafatçılar sırasına düşmək uğrunda mübarizə aparmaq üçün oynayacaq. Bu gün dözmək lazımdır. Bunun üçün vaxt lazımdır Qəbələ Akademiyası üçün və altdan da gələcək təbii ki. Bunun 17-ləri var, 19-ları var. Hamısı yavaş-yavaş millərdə oynayırlar. Beynəlxalq təcrübələr var. Deyir ki, Gənclər Liqasında Qəbələ Kobuda Poli ilə qarşılaşacaq və ilk oyunda heç-heç imza atdılar. Səfərdə. Və səfərdə, səfərdə və Bakıda çox yaxşı imkanları var ki, məhəllə adlasınlar. Yəni, o da Qəbələdir və heyətdə olan bütün uşaqlar da Qəbələ Akademiyasının uşaqlardır. Və bu uşaqlar sabah əsas heyətin qapısını döyəcəklər. Azər Bağırov da gənclərə şans verən bir mütəxəssisdir. Turan Tovuzda biz bunu gördük və düşünürəm ki, Azər də onları yavaş-yavaş əsas heyətə yerləşdirəcək və Qəbələ də... Moikdə də səhvələməmsə, kifayət bəli, qədər bəli, gənclərə oynayırlar. Yəni, İsmail İbrahimli hazırda Qarabağda çıxış eləyən futbolçu, elə yəni, Azər Bağırovun rəhbərliyi altında Moikdə çıxış etmişdi və həmin dövrdə mən fikir verdim ki, 1-ci divizyonda İsmail İbrahimli diqqəti özlərinə çəkməyə bacarırdı və mən fikrimcə bugün əsas yığmaya da yer gəlmişkən bu oyunda İsmail İbrahimli qol vurdu. Əsas milli komandaya da artıq İsmail İbrahimli dəvət almağa başlamalıdır və hətta onu Luka Modricə də bənzədirlər, yəni həm oyununa görə, həm xarici görünüşünə görə. Və keçid alaq, şey, buyurun, Şahin Məlik. Buyurun, edelim, yəni ki, burada baş məşqçi adı Azər Bağırov daşır. Nəyə görə? Ona görə ki, bugün PFL-də belə deyə UEFA-da bir qanun var ki, baş məşqçi pro kateqoriyası olmazsa komandanı idarə edən bunu yaddan çıxartma Elmar Baxışıldı. Yəni buna qədər Zahir Həşimov baş məşqçi gedirdi, adı gedirdi, ancaq əslində Elmar Baxışov komandanı idarə edən odur. Biz bayaq qaldıq ki, Azər Bağırov daha gənclərə yer verəcək. Ancaq sadəcə gəlin Elmar Baxışovu yaddan çıxartmaq. Bugün komandanı idarə edən şəxs Elmar Baxışovdur. Sadəcə Azər Bağırovun prosu olduğu üçün, Elmar Baxışovun prosu olmadığı üçün onun adı protokolda, onun adı baş məşqçi kimi. Mən müəllim, Sənan Qurbanov da eyni vəziyyət idi. Eyni vəziyyətdir, bəli. Bəli, onda da Elmar Baxşıyevdir, Sənan Qurbanovun adı gedirdi baş məşqçi. Mən bir balaca düzəliş vermək istədim. Yəni kimisə haqqını yeməyik. Təbii. Və vaxtımız kifayət qədər azalır. Təəssüf ki, müzakirələrimizi davam etdirə bilməyəcəyik. Digər oyunlar, nəticələr belə oldu ki, Keçilə Sabah klubu arasında keçirilən oyun bir-bir hesabı ilə nəticələndi və həmin oyundan sonra Təmkin Xəlilzadə qırmızı vərəqə ilə cəzalandı. Kamal Umudluya qarşı onun futbolçu yarışmanın hərəkəti oldu və düzdür sonra bununla bağlı Təmkin Xəlilzadə açıqlama verdi və o bildirdi ki, yəni özü də məyus olmuşdu bu hərəkətdən və üzrxahlıq elədi. Emosiyalarını cilovlaya bilmədiyi üçün üzrxahlıq elədi. Digər oyunun nəticələri belədir ki, Səbail Sumqayıt maçında Sumqayıt 2-0 hesablı qələbə qazandı və daha bir oyunda nəticə isə Neftçi Zirə maçında qeydə alındı. Neftçi 3-0 hesabı ilə Zirəyə qalib gəldi və belə görünür ki, Neftçi yenidən çempionluq yarışına qoşulmağa başlayır. Buna baxmayaraq bir qədər belə görünür ki, gec qalıb, hər halda Qarabağ turnir cədvəlinə 22 xalla başçılıq edir. Neftçinin isə hazırda 14 xalı var. Keçilə 3-cü pillədədir. 12 xalla Səbail və Sumqayıt 10 xalla 4-cü, 5-ci yerləri bölüşürlər. Zirənin aktivində 8 xalı var. 6-cı yerdədir. Qəbələ və Sabah klubları isə 7-ci, 8-ci yerləri bölüşürlər. Hər iki komandanın aktivində 6 xalı var. Belə, bu dəfəki bol idman verilişinin sonuna gəldik. Hər ikinizə təşəkkür edirəm maraqlı müzakirələrə görə. Ümid edir ki, Şahin müəllim növbəti verilişlərimizdə də yenidən qonaq qismində çıxış edəcək. Sizə təşəkkür edirik və növbəti buraxılışda yenidən görüşmək ümidi ilə sağ olun, sağlam qalın.